Zira karşılaşmasında CBC Sport'un canlı efirinde sizlere təqdim olunacak. Hörmətli futbol severler, bu turdan etibaren deyə bilərik ki, yeni tili rekordla qeydə alındı Azərbaycan tili məkanında. Belə ki, ilk dəfə 5 oyunu təqdim edə bilirik. Bu oyuna baxaq, birgə izləyək və bu oyundan zövq alaq. Bu Rəhim Həsənovdur, diqqətlər ona yönəlir və onun start işarəsi gəlir. Neftçi Qəbələ maçı başlanır. Belə ki, görüşdə 13-cü dəqiqə gedir. Neftçi Qəbələ oyununda qol yoxdur, hesab 0-0-dır. Kao irəliyir, 3 futbolçunu keçir və qapıya gözəl bir zərbə indirir Dmitri Bizatovski. Mən deyərdim ki, barmaqlarının ucu ilə bu topu qaytarır. Çox çətin bir vəziyyətdə idi İrfan Abbasov və risk etmir. Ən doğru qərar zənnimcə burada verir. Out qazanır komandası üçün. Out yerinə yetirildi Zinyov. Dodo. Yeniden Zinyov, Elvin Cəmalov oyundan kənara vəziyyət yoxdur. Qapıya zərbə endirmiyorlar. Zərbə endirilir Alexey Qay tərəfindən. Qapılar qarşısında yaradılan ilk və ən yadda qalan hücum oldu. Və bu hücumu Qəbələ komandası həyata Elvin Cəmalov. Oyundan oyuna bu gənc futbolçu öz ustalıq səviyyəsini artırır desək düşünürəm yanılmarıq. İndi Zinyovdan gözəl hərəkətlər, Cəlmə Mendezə daxil oldu. Facundo Pereira'nı gördü boş mövqədə. Onun zərbəsi dəqiq alınmır. Top yenə Zinyova çatır. Alıcı hərəkətlər, qapıya zərbə və azacıq top qapıdan aralı keçir. Zinyov və Pereira'nın qurduğu bu hücum sonda Zinyovun qapıya indirilən zərbəsi ilə nəticələnir. Ürfan Abbasov. Samir Zərgərovla oynamaq istədi. Alınmır ama top elə ki Qəbələ komandasının oyunçularında qalır və Elvin Cəmalovun uzaq məsafədən olduqca baxımlı və gözəl və ən əsası gözlənilməz zərbəsini gördük. Aqil Məmmədov. Maraqlıdır, görəsən top çərçivəyə yönəlsəydi bu topa çatacaqdı mı? Hər halda görürdü. Bax, bu rakursdan dəqiq söyləyə bilərik. Hakimin işarəsi gəlir. Qapıya birbaşa zərbə. Dmitri Bizatovski topu qaytarır, amma ötürməsi nedir? Yaxın küncə hücum davam edəcək. Zinyov qapıya zərbə, Dododan gəlir. Roman Qriqarçuku biz görürük. Dodo indi sağ cinalla irəliyir. Arif Daşdəmirov onun yanında var. Arif Daşdəmirovla oynayır Dodo. Alexey Qay topu istəyir və topu da qəbul edir. Cərmə meydançasına top göndərildi. Facundo Pereira istiqamətində bu top göndərilmişdi, amma Pereira topa yetişə bilmədi. Məhəmməd Qurbanovdansa topu çox asan bir şəkildə Ruslan Abışıv alır. Alexey Qaya ötürür. Alexey Qayın zərbəsi Aqil Məmmədov son anda, son anda bu topu tutur. Bir daha izləyək. Təcrübəli Qay. Top çox maraqlı trayektoriya ilə gedirdi. Rəhim Həsənov bir daha daha bir şans verdi meydan sahiblərinə. Bu hücumun başa çatdığını gözlədi və bundan sonra birinci hissənin başa çatdığını elan edən fitə imza attı. Görüşün baş hakimi Rəhim Həsənov. Hazırda onu biz görürük. Futbolçu Məhəmməd Qurbanovu əvəz edir. Məhəmməd Qurbanovun meydanda o qədər də fəal olmadığını biz birinci hissədə də bir neçə dəfə qeyd etmişdi və görünür Samir Əliyev də artıq bunu görür və ikinci hissədə onun əvəzinə meydana Elşən Abdullah buraxır 8 nömrəli futbolçu. Stankovic az qala burada özünü çaşbaş salıb topu Ruslan Qurbanova bağışlayacaqdı. Daha bir gözəl ötürmə, yıxılaraq Dodo qapıya zərbə vurmaq istədi. Təbii ki, belə riskə yol vermək olmaz. Aqil Məmmədov komandanın qapıçısıdır və onun əsas vəzifəsi qapını qorumaqdır və indi onun qapısında düşünürəm ki, gərgin anlar yaşanacaq. Qəbələnin bu hücumu çox təhlükəli başlandı, amma artıq dəqiq söyləyə bilərik ki, müdafiəçilər geriyə dönərək mövqələrini tutublar, lakin hələ ki, təhlükə sovuşmayıb və yekunda bu hücum qapıya zərbə ilə tamamlanır. Hakimin qərarına itiraz etmək olmaz. Heç cür şəkildə. Heç cür şəkildə. Sağ cinala indi Neftçi hücumunu reallaşdırır. Qapıya zərbə olacaq mı? Olur. Bizatovski topu tutur.
Antonov'la Gəbələnin hücumu devam edir. Oyundan kənara vəziyyət yoxdur. Alexey Qaya yıxılır və hakim əlini cibinə atır. Alexey Qaya yaxınlaşır. 3 sarı vərəqə göstərilib bu oyunda hakim tərəfindən futbolçulara və hər 3 halda deyə bilərik ki Qəbələ komandasının oyunçuları cəzalanıblar. Məhəmməd Qurbanov artıq meydanda yoxdur birinci hissədən sonra. Bu arada bir qədər sonra gəlin Qəbələnin bu hücumunu izləyək. Qapıya zərbə, Aqil Məhmədov topu tutur. Alexey Qay sağ cinahının ötürməsi dəqiq alınmır. Ramos yıxılaraq rəqibdən topu almağa çalışır. Top uğrunda mübarizə davam edir. Kim bu mübarizədən qalib ayrılacaq? Hər iki komandanın üzvləri indi ötürmələrdə səhvi yol verir, amma Antonovun bu zərbəsi çox təhlükəli alındı. Epizodun təkrarında açıq-aşkar görürük ki, topa deyil, rəqibin ayağına zərbə indirmişdi Akşın Qurbanlı. Hakimin işarəsi gəlir. Ruslan Abışov qapıya zərbəyə bənzədi bu. Gərgin anlar yaşanır. Neftçinin qapısı qarşısında da top qapıya daxil olur. Gol, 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 gol! Antonov! Oyunun əsas vaxtı bitməsində bir dəqiqə qalmış. Bu oyunda hesabı açır. Bombardirlər siyasına Topaz Premier Ligasında başlıq edən İki futbolçu hər ikisi Qəbələni təmsil edir. Neftçi komandası müdafiədə çox səliqəsiz oynadı bu epizodda. Fikir verin, burada nə baş verir? Bir anlıq Antonovu boş bıraxdılar. Və burada topu qapıdan keçirməyə Antonova heç nə və heç kəs mane olmurdu. Və budur Rəhim Həsənov bu oyunun baş hakimi final fiti səsləndirir.